Hüseynov Fərid Fətəlioğlu 1994-cü ilin iyun 23-də Cəlilabad rayonunun Bəcravan kəndində anadan olub. O, Bəcravan kəndində çorda məktəb bitirdikdən sonra hərbi xidmətə gedib. Əsgərlik borcunu ləyaqətlə yerinə yetirərək ehtiyata buraxılıb. Həbs olub, vətən keşiyinə dayanmaq arzusu Fərdi yenidən ordu sıralarında xidmət etməyə sövq edib. O, daxili qoşunların qəbirədə yerləşən en sayılı hərbi hissəsində müddətdən artıq xidmət etməyə başlayıb. Azərbaycan Daxili İşlər Nazirliyinin daxili qoşunlarının baş savaşı olan Fərdi Hüseynov 2020-ci sentyabr 27-sində Ermənistan işğalı altında olan ərazilərimizin azad edilməsi uğrunda apardığımız haqq savaşında ilk gündə iştirak edib. Kənd və şəhərlərimizin düşmən əsarətindən alınması üçün başladığımız mübarizəyə qoşulan Fərid cəbhənin qaynar nöqtələrində igidlik göstərib, mənfur ermənilərə qan utdurub. Hüseynov Fərid Fətəlioğlu 2020-ci noyabrın 7-sində mədəniyyət beşiğimiz olan Şuşamız uğruna gedən ağır döyüşlər zamanı qəhrəmancasına şəhid olub, əbədiyyətə qovuşub. Fərid 2020-ci may ayında öz qudibisi qızı ilə ailə həyatı qurmuşdu. O şəhid olandan sonra yanvarın 18-sində övlad dünyaya gəlib. Ailəsi Fəridin yadigarı olan oğul balasına Əbülfəz adını qoyublar. Hüseynov Fərid Fətəlioğlu ölümündən sonra prezidentin müvafiq sərəncamlarına əsasən vətən uğrunda və Füzulinin azad olunmasınca medalları ilə təltif olunub. Allah şəhidimizə rəhmət eləsin.